Bakı şəhərində pulsuz parklanma yerləri yaradılıb və bizim Mətin bu barədə danışacaq. Bağlantımız var. Elə vaxt itirmədən bağlanaq Mətinə. Mətin, salam, sabahın xeyir olsun. Salam, sabahınız xeyir olsun. Aha, xoş gördük. Necəsən? Bəli, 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 eşidirəm. Çox sağ olun, yaxşıyam, ümid edirəm siz də yaxşısınız. Deməli, biz hal-hazırda Səbail rayon Mikail Hüseynov küçəsindəyik. Burada yeni yaradılan ödənişsiz parklanma ilə bağlı məlumat verəcəyik. Onu qeyd eləmək istəyirəm ki, yaydan etibarən başlayan əsaslı təmir və bərpa işlərində yolların bir çoxu yenidən qurulub və təmir olunubdur. Şəhərin 32 istiqamətində aparılan bu işlər çərçivəsində yeni avtobus və velosiped zolaqlarının yaradılması, həmçinin avtobus və taksi duracaqlarının təşkil olunması, bundan yanaşı da avtomobillərin park etməsi üçün yeni parklama məntəqələri yaradılıbdır. Şəhərin bir çox istiqamətində parklama məntəqələri ödənişli olsa da, eləməz Səbail rayonunda Mikail Hüseynov və Agil Quliyev küçələrində yaradılan bu yeni parklama məntəqələri tam olaraq ödənişsizdir. Burada belə bir sual doğur ki, bəs niyə şəhərin başqa istiqamətlərində parklama məntəqələri ödənişli, məhz bu ərazilərdə ödənişsizdir. Həmçinin parklama məntəqələri bu cür ödənişsiz formada şəhərin digər istiqamətlərində, əsasən də mərkəzi küçələrdə təşkil olunacaqmı? Elə bu sualların cavabını almaq üçün yanımızda Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov var. O bizə tam ətraflı məlumatı verəcək. Tural bəy, salam, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hər kəsə sabahları xeyirlər açılsın. Təşəkkür edirəm. Tural bəy, bizə maraqlı olan sual oldu ki, bu cür ödənişsiz parklanma məntəqələri şəhərin başqa istiqamətlərində də, xüsusilə də mərkəz küçələrdə təşkil olunacaqmı və nə üçün burada ödənişsiz başqa digər parklanma məntəqələrində məntəqələr ödənişli formadadır? Ümumiyyətlə qeyd edək ki, Yerüstü Nəqliyyat Agentliyi tərəfindən artıq bir ildən çoxdur ki, dövlət avtomobil yollarının kənarında küçə parklama yerləri təşkil olunur və vətəndaşlarımızın ixtiyarına verilir. Ümumiyyətlə, Bakı şəhəri üzrə mərkəz və 4 zona müəyyən edilib. Mərkəz və 3 zonada parklama ödənişlidir. 4-cü zonada, elə hazırda yerləşdiyimiz zonada 4-cü zonaya daxildir. Burada parklama infrastruktur qurulub, lakin qiymət tənzimləməsi tətbiq olunmur. Bakının mərkəzində parklamanın 1 saat 1 manat. Digər ərazilərdə 1-ci, 2-ci və 3-cü zonada müvafiq olaraq 70, 40 və 30 qəpik səviyyəsində müəyyən edilib. 4-cü zonada isə qeyd etdiyim kimi müvafiq infrastruktur qurulub, lakin qiymət tənzimləməsi tətbiq olunmur. Yəni, burada maşını saxlamaq ödənişsizdir. Hazırda biz Mikail Hüseynov küçəsindəyik, eyni zamanda Agil Quliyev küçələrində 9 məntəqə üzrə 94 ödənişsiz parklama yerləri təşkil olunub. Bu 9 məntəqədən 3-ü fiziki imkanları məhdud şəxslərin avtomobilləri üçün parklama yerləridir. Ümumiyyətlə, sual verdiniz ki, niyə görə ödənişsizdir? Parklanmanın idarə olunması şəhərdə sıxlığın qarşısını alır. Küçələrin bütün nəqliyyat vasitələri, eyni zamanda bütün hərəkət iştirakçıları üçün səmərəli olması üçün şərait yaradır. Parklamanı tələbatın az olduğu ərazilərdə qiymət tənzimləməsi tətbiq olunmur. Yəni, bundan sonra da Yerüstü Nəqliyyat Agentliyi tərəfindən belə ərazilər təhlil olunur. Artıq xəritə də var, hazırlanıb və bu ərazilərdə də digər ərazilər kimi lazım olan infrastruktur qurulacaq, lakin parklamaya görə ödəniş tələb olunmur. Nazirlər Kabinetinin nəqliyyat vasitələrinin məbləğinin təyin edilməsi haqqında qərarına əsasən qeyd etdiyim kimi bütün bu zonalar təşkil olunub. Onlardan 4-ü ödənişlidir. 4-cü zona isə axırıncı zona ödənişsizdir və bu istiqamətdə Yerüstü Nəqliyyat Agentliyi tərəfindən işlər davam etdiriləcək. Çox sağ olun, Tural bəy. Təşəkkür edirik. Qeyd edək ki, müsahibimiz Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov idi. Ümid edirik ki, Tural bəyin də qeyd etdiyi kimi qısa bir zamanda şəhərin başqa istiqamətlərində də bu cür ödənişsiz parklanma məntəqələri təşkil olunacaq. Mənim buradan çatdıracaqlarım bu qədər. Təşəkkür edirəm, söz sizdədir. Mətin, təşəkkürlər sizə də. Tural bəyə də minnətdarıq ətraflı məlumat üçün.